Xəyalı xanım salam. Xəyalı xanım, bunları qoyduq bir tərəfə. Bizim verilişimizdə Mətanət Cəfərova, bilirsiniz hepatoloqdur, həkimdir, hepatit həkimidir. Mən sizə təklif edirəm, gəlin Bakıya, biz yoxlayaq sizin bu vəziyyətinizi, görək necədir vəziyyət. Ondan sonra o Allah eləməsin, başa düşdüm, bildiyim qədər deyəsən həkimə getmirsiniz, deyirsiniz imkanım yoxdur. Dəvət edirik sizi, gəlin, Mətanət xanım sizi müalicə eləsin. Neçə vaxt? Allah razı olsun, əzizməm. Hə, neçə vaxtdır bu xəstəlikdən əziyyət çəkirsən? O Rusiyaya gedib gələndən sonra. Bəli, bəlkə də bundan keçib səni. Bəli, ondan keçib. Mənim həkimim burada əvvəl Novruz həkimi idi, indi bilmirəm, ad çəkmək olar olmaz. Yəni mənə ilk o dedi. Mən keysəriyyə əməliyyatı olanda mən tam bildim ki, məndə hepatit C var. Həkim dedi ki, yoldaşından keçmədi. Yəni o diş çəkdirməmişəm, elə bir yerə də olmamışam, deyəm ki, hə, hələ bundan keçib. Bəli, ondan keçir. O özü elgizmədim, içki düşündü, qurban olum. Gedib kimlə istəsəz maraqlanın, onun evini, ailəsini araq dağıtdı. Heç bir qadın xoşbəxt həyatını atmaq istəməz. Əlbəttə. İki balasıyla pensiya alan ananın yanına gəlmək istəməz. İndi bu yaxşı içkini atsa, indi söhbət eləyək, nə bilim nələrsə eləyək, siz barışarsınız. Amma bu daş adır başını tutur, deyir, mən istəmirəm, deyir onu. Yox, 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 heç o yaşanlası insan deyil. Aydındır. Gəl onda. Bir sualım var, xanım. Deməli, bu uşaqları ilə görüşmək istəyir. Uşaqla görüş, demək, Aile Məcəlləsində də nəzərdə tutulur ki, əgər bir gənc yaxdandırsa, o uşaqları ilə görüşə bilər. Xayiş edirəm, görürsən, maniyyət öyrətməyin. Şəfqə xanım, mən valla heç bir vaxt ona atasından, fakt odur ki, o onun balalardır. Mən heç vaxt ona deməmişəm, görüşməsin. Dəfələrdən ayrılana sürü qapıya gəlib. Deyəsin ki, eşidir sözü, mən icazə verməmişəm. Bir dəfə gəlir, bir dəfə də əmim oğlu ilə aparır, heç bir atqaz eləməmişəm. Dəfələrdən gəlib, yevlaqda burada kafedə yev içib. Bir dəfə uşağı ilə maraqlanmır, nə yiyir, nə içir. Bəlkə mənim anam baxmır. Baxmır bu uşaqlara? Baxmır. Sübhane xanıma bir adı verdiyi alimentin günə bir gün yazmışam. Hansı tarixdə nə qədər verib yazmışam. Vaxtı-vaxtında nə alimenti vermir. Məhkəmədə dedi ki, mən 100 manata gücünü satır. Dedim, 14 ilin xətri var, qəbul elədim. Dedim, ona gücü satır, onu versin. Onu da düzgün vermir. Ancaq yığır uşağa əxlaqsız sözlər, mənə əxlaqsız sözlər. Vay, vay, vay. Aydındır. Qurana olsun, yaşanlas insan deyilir. Aydındır. Gəlin siz Bakıya, biz sizin o hepatitlə bağlı probleminizi baxaq, necədir vəziyyət. Təşəkkür edirəm.